Hər dəfə bu filmə baxanda Məşəd İbadın bəy kimi hamama getməsi həm tamaşasını güldürür, həm də ki, milli adət ənənələrimizi özündə əks etdirir. Ancaq indi dövr dəyişib, zamanı müasirləşib deyə sakinlər ictimai hamamlara daha çox təmizlik məqsədi ilə deyil, istirahət məqsədi ilə üz tuturlar. Bəli, hamam mədəniyyəti məişətimizin ayrılmaz hissəsidir. İnsanların ta qədimdən indiki dövrədə təmizlənmək, paklanmaq üçün üz tutduqları məkan məhz hamamlar olub. Hətta təzə bəyin öz dostları, tanışları ilə birlikdə toy günündə hamama gedib, əylənib dincəlməyi də adət halına almışdı. Sovetlər dönəmində də ölkəmizdə xeyli sayda ictimai hamamlar fəaliyyət göstərib. Elə müsahibimiz Arif dayı da əvvəlki illərdə hamama getməyini belə xatırlayır. O vaxtı bizim deyək məşhur adamı, o biri bu biri. Hamamlarda pardo olur, girirdi cəmaat obşiyə, bir-birini görmürdü pardo. Nömrəyə girirdik, nömrə adlarını istəyirdin, tək kimsin, aylanın, gir kim. Var idi o vaxtıda, pis hamamlar yox idi, amma indi biraz çox zəhərliqdir şəhərdə ilə işləyən hamam, qüvvəli hamam yoxdur. Müsahibimiz son dövrlərdə hamamların statusunun dəyişməsinin səbəbi kimi isə artıq hər kəsin evində hamamın olduğunu və indi dəbdəbəli hamamlara ancaq istirahət məqsədi ilə üz tutulduğunu bildirir. Onu deyərə bilərəm ki, çox da hamam qüvvədə döyülü də ki, millət axışıb keçsin hamama. Həftəm bitdi, ürəkli çimirəm burada. Bir var tiyoflu polda çiməsəm, bir parda çiməsəm. Bir də var, hamam qızdır, yüngül var, 15 dərəcə, 10 dərəcədə girib çimir, çıxasın. Keçmişdə hamamdan yalnız təmizlik məqsədi ilə yox, digər məqsədlər üçün də istifadə olunub. Maraqlı məqamlardan biri odur ki, oğlunu evləndirmək istəyən analar qız bəyənmək üçün hamama gedərmişlər. Hətta bununla bağlı qədim məsəl də var. Qızı ya hamamda bəyənərlər, ya da səhər əl-üzünü yuyanda. Şəkidə fəaliyyət göstərən Abdulxalıq hamamında indi demək olar ki, sükut hökm sürür. 19-cu əsrdə tikilən binaya hələ də çimmək məqsədi ilə üz tutanlar olsa da, binanın köhnə və qəzalı vəziyyətdə olması bura gələnlərin sayının da azalmasına təsir edib. Hal-hazırda hamamın dam örtündəyi gördüyünüz kimi örtü həddindən artıq qəzalı vəziyyətdədir. Bura təmizlənmək məqsədi ilə üz tutanlar elə hamam suyu ilə deyil, yağış suyu ilə təmizlənir desək yalan olmaz, əgər buna da təmizlik demək olarsa. 95-ci ilə bura arenda götürmüşük biz buranı, işlədirik. İndi burada da indi 5-3 nəfər onunla belə gəlirlər üstən. Çünki o vaxtı 95-də qaz yox idi, hər şey çətinli idi. İndi hamı da öyündə hamam, iki də hamam olanlar var. Bərpası üçün söz verirdilər, Allah qoysa, inşallah bunun bərpasını yəsdə bu ilə. Vaxtı ilə Gəncədə də 9 hamam fəaliyyət göstərib. Ancaq təəssüflər olsun ki, bugün yalnız bir hamam işləyir. Əli Nəzmi küçəsində fəaliyyət göstərən Gəncə şəhəri 2 saylı hamamda 2014-cü ildə cari təmir işləri həyata keçirilsə də, ancaq vəziyyət o qədər də ürəkaçan səviyyədə deyil. Belə ki, əvvəllər gün ərzində bura müraciət edənlərin sayı 50-60 nəfər idisə, indi yalnız 10-15 nəfər bu xidmətdən yararlanır. Ancaq artıq zəmanə dəyişib. İndiki dövrdə insanlar hamamlara daha çox çimmək yox, istirahət məqsədi ilə üz tuturlar. Ona görə də bu cür hamamlar onların tələbatını ödəyə bilmir. Çünki hazırda daha müasir hamamlarda çimməklə yanaşı, müştərilər masaj salonuna, qaynar çay, sulu qəlyan kimi xidmətlərdən də istifadə edirlər. Düzdür, bu cür xidmətlər olan hamamlar digərlərindən baha olsa da, artıq insanlar bu cür hamamlara daha çox üstünlük verirlər. Keçmişdə bir hamamda 20-30 nəfər olurdusa, indi hal-hazırda demək olar ki, yəni hər maksimum 5 nəfərə qədər hamamlardan istifadə edirlər. Gündəlik istifadə həftə içi 15 manat, həftə sonu 20 manatdır. Ancaq bu onu deməyə əsas vermir ki, ictimai hamamlardan tamamilə imtina etmək və tarixin yaddaşına həkk etmək lazımdır. Mövcud hamamlarda şərait normal vəziyyətdə olarsa, bu cür hamamlara da üz tutanlar tapılacaq. Çünki hər kəsin cibinə uyğun olan ictimai hamamların şəraitinin yaxşılaşdırılması belə hamamlarda dincəlmək istəyənlərin də sayının çoxalmasına səbəb olar.